Aylardır davam edən Rusiya-Ukrayna müharibəsində tərəflər həlledici nəticələr əldə etməsə də, bu müharibə başlayan gündən Rusiya uduzu. Bu barədə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu Kanal 13-ə açıqlamasında bildirib. Başlayan gündən Rusiya uduzu. Bu heç. Və bugünkü gəldiyimiz nəticə ki, 9 aya yaxın ki, müharibə gedir. Rus dövləti dövlət o hərbi güc baxımından yox, iqtisadi güc baxımından ən vacib isə beynəlxalq siyasi nüfuz baxımından tamamilə uduzubdur. Və heç vaxt, heç bir vəzindən Rusiyanın Ukrayna qalib gəlməsinə imkan verilməyəcək. Taktikalardan ibarət. Amerika, Avropa istəsə, bu müharibə bugün qutarar. Taktika bunların müharibə uzadılsın və mümkün qədər Rusiyanın bütün milli sərvətləri, bütün imkanları bu müharibədə sıfırlansın. Ondan sonra Rusiyaya istənilən məsələni diktə etmək mümkün olsun. İkinci dünya müharibəsində Avropa 5 il bu vəziyyətdə idi. Həmin dediyin Ukrayna ikinci dünya müharibəsində bundan da pis vəziyyət, bir dənə tikili bina yox idi. Bizim indi ki, vaxtilə ermənilər bizim ərazilərimizi dağıtmışdı, Ukrayna ilə dağılmışdı, Kiyev ilə dağılmışdı, Belarus ilə dağılmışdı, nə olsun? Yəni bu müharibə gedir, müharibə gedən ölkədə və bizim özümüz də uzun illərdir ki, ağır sosial-iqtisadi vəziyyətdə yaşayırdıq. Əsas da səbəbin biri Dağlıq Qarabağın işğal altında olması göstərilirdi. Və ya da Dağlıq Qarabağda bir nəfər Azərbaycanlı yaşamır 30 ildə. Bir dənə tikili qalmayıb. Ermənistan, şeydə, Ukrayna dahilə azadlıq istəyən bir xalq qurban verməlidir. Nəsə gözəl şey hansı məhrumiyyətlərə hazır olmalı. Əksər azadlıq əldə etməsə deyil ki.